Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə. Xırdalan şəhərində Qafqaz Universitetinə yaxın Kupçalı. Hündür mərtəbəli binanın 5-ci mərtəbəsində evin sahəsi 52 kvadratdır. Əşyalarla birlikdə satılır, çox münasib bir qiymətə. Burada mətbəxidir. Belə bir mətbəxi var. Qonaq otağı da görürsünüz. İki otağa düzəlmə bir mənzildir. Burada koridorudur. Burada sanitar qovşağıdır. Əşyalarla birlikdə satılır. Burada belə bir yataq otağı var. Yataq otağının qarşısından balkona çıxışı var. Kupçalıdır, kupça əldədir, heç bir borcu yoxdur. Yenə təkrar edirəm, çox münasib bir qiymətli satışı. Buradan balkona da çıxışı. Evin qiyməti 78 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.